Son illər respublikamızda təhsilin inkişafının istiqamətində əməli addımlar atılır. Yeni təhsil ocaqlarının tikintisi də bu işlərin davamı kimi dəyərləndirmək olar. Elə Yevlax şəhərində yenicə istifadəyə verilən 2 saylı tam orta məktəb və Salamabad kənd tam orta məktəbi dövlətin təhsilə olan qayğısının bariz nümunəsidir. Yevlax şəhər 2 saylı tam orta məktəbin açılışı olub. Açılış mərasimində Respublikanın hərbi prokuroru Xanlar Vəliyev, millət vəkilləri Əli Hüseynli İlham Məmmədov, Yevlax rayon icra hakimiyyətinin başçısı Qoca Səmədov və digər rəsmilər iştirak ediblər. Yevlax rayon təhsil şöbəsinin müdiri Raquf Mirzəyev tədbirdə çıxış edərək, Yevlaxda təhsilin inkişafı üçün görülən işlərdən danışıb. Çıxış edən müəllimlər yeni məktəb binasının 65 il öncə əsası qoyulan köhnə məktəb binasından xeyli fərqləndiyini bildiriblər. Tədbirdə söz alan Respublikanın hərbi prokuroru Xanlar Vəliyev ölkəmizdə təhsilin inkişafı istiqamətində atılan addımları yüksək dəyərləndirib. O, bir vaxtlar Azərbaycanda məktəblərin informasiya texnologiyaları ilə zəif təchiz edildiyini, ancaq son illər təhsil müəssisələrinin müasir kompüterlərlə təmin olunduğunu dilə gətirib. Yalnız Yevlax şəhər 2 saylı orta məktəbinin kollektivi üçün Yevlax təhsil işçiləri və Yevlaxın bütün əhalisi üçün 2 qat bayramda ona görə ki, bizim şəhərimizdə sözün əsr mənasında bugün müasir dünyanın əldə elədiyi hər bir nailiyyətlərə uyğun olan gözəl yaraşıqlı və möhtəşəm bir məktəb binası kimi istifadəyə verilir. Milli Məclisin deputatı İlham Məmmədov Yevlax təhsilinə verilən diqqəti ümumilikdə dövlətimizin savada, biliyə olan qiyməti kimi dəyərləndirib. Yevlax rayon icra hakimiyyətinin başçısı Qoca Səmədov da çıxış edərək, şagirdləri və müəllimləri məktəbin açılışı münasibəti ilə təbrik edib. Ağa qəsəbəsində iki məktəbimiz kimi, Qalsın qəsəbəsində kəndə bir məktəbimiz kimi, Yevlax 10 saylı məktəbin tikisi başlanmışdır. Heydərli fondunun fəthi ilə Köbək kənd məktəbi əsaslı təmir olunmuşdur və bu işlə davamlı arzuna davam etdirilir. Bizim isə cavabımız bütün bunlara ancaq yaxşı oxumaq, müəllimlərə müəllimlərə səbəb olunmuş uşaqlarımıza yaxşı bilik vermək, təhsil vermək, dövlətə, dövlətçiyə səlaqətli olmaqdır. Mən bu cür vasitələrlə hər birinizi təbrik edirəm. Daha sonra məktəbin açılışını bildirən rəmzi qırmızı lent kəsilib və qonaqlar yeni tədris ocağını gəziblər. Vaxtı ilə qəzalı vəziyyətdə olan məktəb binası indi yenisi ilə əvəz edilib. 960 yerlik müasir təhsil obyektində geniş fən kabinələri, kompüter otaqları, laboratoriyalar şagirdlərin yaxşı bilik almalarına münbit şərait yaradacaq. Onu da qeyd edək ki, yeni məktəbdə 800 nəfərə yaxın şagird elmin sirlərinə yiyələnəcək. Rəhman Əsədov, Eşkin Əhmədov, Elmir Həsanov, LTV Yevlax. Yevlax rayonunun Salamabad kəndində Təhsil Nazirliyinin xətti ilə tikilən yeni məktəb binasının açılışı olub. Açılışda millət vəkili Əli Hüseynli, Azərbaycan Respublikasının hərbi prokuroru Xanlar Vəliyev, Yevlax rayon icra hakimiyyətinin başçısı Qoca Səmədov və digər qonaqlar iştirak edib. İlk olaraq açılış mərasimində Salamabad kənd orta məktəbinin direktoru İsrail Bəkirov çıxış edib. O, bütün mərasim iştirakçılarını salamlayaraq, yeni məktəb binasının açılışı münasibəti ilə məktəbin pedagoji kollektivini, möhtəbər qonaqları və şagirdləri təbrik edib. Sonra çıxış üçün söz Respublikanın hərbi prokuroru Xanlar Vəliyevə verilib. Hərbi prokuror da, öz növbəsində, bu tarixin Salamabad kəndi üçün əlamətdar bir gün olduğunu bildirərək, kənd sakinlərini və adı çəkilən məktəbin müəllim və şagird heyətini təbrik edib. Xanlar Vəliyev çıxışında onu da vurğulayıb ki, bugün Azərbaycan təhsilinin inkişafında dövlət dəstəyi danılmazdır. Daha sonra Yevlax rayon icra hakimiyyətinin başçısı Qoca Səmədov da öz növbəsində pedaqoji kollektivi yeni binanın açılışı və yeni dərs ilinin başlaması münasibəti ilə də təbrik edib. Əziz müəllimlər, hörmətli valideynlər, gözəl oğlanlarımız, şagirdlərimiz. Mən də sizin hərinizi təbrik edirəm gözəl məktəbin açılışı münasibəti ilə, bilik günü münasibəti ilə. Sizə möhkəm can sağlığı, uğurlar arzulayıram. Sağ olun. Məktəblə yaxından tanış olmaq üçün qonaqlar açılışı əks etdirən rəmzi qırmızı lenti kəsiblər. Məktəb direktoru qonaqları yeni sinif otaqları ilə tanış edib. Mərasimdə iştirak edən millət vəkili Əli Hüseynli isə televiziyamıza müsahibəsində kənd məktəblərinin bugünkü vəziyyətinə münasibət bildirib. Yevlax şəhərində bir və Yevlax rayonu Salamabad kəndində də ikinci bir məktəb açıldı. Təəssüratımız ondan ibarətdir ki, hər iki məktəb çox yüksək keyfiyyətlə tikilmişdir. Bütün avadanlıqla təchiz olunmuşdur. Tədqiqə layiq aldır ki, kənd məktəbi şəhər məktəbindən seçilir.
Ölkə prezidenti cənab İlham Əliyev bu günlərdə Bakı şəhərində açılışı olan məktəblərin birində bütün şagirdlərə verdiyi tövsiyəndən ibarət olmuşdur ki, onlar daha da yaxşı oxumalı və bilikli olmalıdır. Biz cənab prezidentin bu tövsiyələri yerlərə də çatdırırıq. Çünki ancaq bilikli, elmli şagirdlər, onlar böyük Azərbaycan layiqli vətəndaşı olacaqlar. Tədqiqat layiq olan ikinci hal ondan ibarətdir ki, bütün məktəblərdə şagirdlər arasında yüksək vətənpərvərlik ruhu var. Bu bizi çox sevindirir. Bu deməkdir ki, Azərbaycan gələcəyi çox işıqlıdır. Bugünkü uşaqlar Azərbaycanı daha da inkişaf etdirəcəklər və Azərbaycanın müstəqilliyi həmişə olduğu kimi əbədi olacaqdır. Xatırladaq ki, 180 şagirdin təhsil alacağı yeni məktəb binası 11 sinif otağından, kimya-biologiya laboratoriyası, akt zalı, idman zalı, kitabxanadan ibarətdir. Həmçinin bütün otaqlar istiliş sistemi ilə tam təchiz edilib. Kamil Balakişiyev, Eşqin Əhmədov, LTV Yevlağ.